Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzinin məlumatına görə erkən klinik sınaqlarda tətbiq edilən yeni bir peyvənd Amerika Birləşmiş Ştatlarında 8 qadından birinin əziyyət çəkdiyi döş xərçənginə kömək edə bilər. Hələ adı açıqlanmayan peyvənd döş xərçənginin ən aqressiv və ölümcül forması olan üçlü mənfi döş xərçəngini hədəf alır. Ölkəmizdə də ildən ilə qadınların həyatına təhlükə yaradan xərçənglə mübarizə aparılır. Məhz bu məqsədlə qadınların sağlamlığına dəstək naminə paytaxtda Baku City Hospital Alın mamografiya şöbəsinin rəhbəri radioloq Sevinç Musayevanın təşəbbüsü ilə ödənişsiz ginekoloji ultrasəs müayinəsi konsultasiyası, süd vəzinin ultrasəs müayinəsi və mamalıq konsultasiyası müayinələri həyata keçirilib. Hoş gördük hər birinizi. Bugün bir akta geçirdirik. Biz oktyabr ayından, süd vəzi xərçəngilə mübarizə ayından bu aktanı söz etmişdik. Oktyabr ayımız bizim çox dolu-dolu keçdi. Regionlara çox getdik, yardım etmək istədik. Bütün xanımlarımıza təmannasız olaraq müayinə etdik. Ona görə məhz bu aktanı mənim həmkarlarımla, çox hörmətli, çox sevdiyim Elgül xanımla, Günay xanımla bərabər bu aktanı bizim klinikamızda qeyd elədik, keçirdirik. Klinikamızın da müdiriyyətinə, bizə yaratdığı bu şəraitə görə, xanımlarımıza yaratdığı bu şəraitə görə dərin minnətdarlıq aramızı bildiririk. Əziz xanımlar, daima deyirik, erkən diaqnostika həyat xilas edir. Daima deyirik ki, erkən mərhələdə bizə müraciət edin ki, biz də sizə kifayət qədər yardımımızı göstərə bilək. Gec mərhələdə gəldikdə təbii ki, bizim də hüdudlarımız çərçivə daxilində olduğuna görə sizə kifayət qədər yardımlarımızı göstərə bilmirik. Gəlirsiniz mamografiya müayinəsindən, tomosintez müayinəsindən, ultrasəs müayinəsindən, biopsiyalarımızdan, ginekoloqlarımızdan, patogistoloji laboratoriyamızdan, qan analizi laboratoriyamızdan yararlanırsınız və bu aktaları da məhz sizə görə, sizi düşünərək, sizin maddi və mənəvi imkanınızı hüdudlarda olduğunu düşünərək sizin üçün qeyd eləməyi planlaşdırdıq. Bir daha əziz həmkarlarıma mənə verdikləri dəstəyə görə məndən bərabər çiyin-çiyinə iş rejimləri dolu olsa da bunları çiyin-çiyinə yerinə yetirməyə çalışdıqlarına görə dərin minnətdarımı bildirirəm. Pulsuz aksiyada Baku City Hospitalın həkimi cərrah ginekoloq Günay Məmmədbəyli də iştirak edib. Bugün biz də Sevinç xanımın təklifinə qatılmışıq ginekoloq kimi. Çünki bilirsiniz, bugün bizim ölkədə və dünyada uşaqlıq boyunu xərçəngi təhlükəsi var. Və bu təhlükə əsasən qadınların zamanında ginekoloqa müraciət etməməsindən qaynaqlanır. Bu səbəbdən bugün pulsuz aksiya təşkil etdik və xanımlarımızı bir ay ərzində dəvət etdik bu aksiya. Bugün saat 10-dan bizim bu aksiya başlayıb və çox sevindirici haldır ki, xanımlarımız müraciət edir. İnşallah ki, aksiyamız yararlı olar. Xanımlarımız zamanında tək bugün yox, hər gün, ümumiyyətlə ildə bir dəfə hər bir qadın uşaqlıq boyunu xərçənginin vaxtında profilaktikası üçün müayinədən keçməlidir. Həkimə müraciət etməlidir. Çox xahiş edirəm sizə, yadınızda qalsın ki, ultrasəs müayinəsi ginekoloji baxış üçün kifayət deyil. Mütləq transvaginal baxış olmalıdır və uşaqlıq boyunu xərçəngini zamanında aşkarlayaq, mübarizəmizi aparaq və biz daha güclü olaq. Baku City Hospitalın daha bir həkimi, onkoloq Elgül Əskərova da müraciət edən xanımların müayinələrinin icrasında iştirak edib. Musayev Sevinç xanımdan, radioloqumuzdan dəvət gələndə ki, belə bir aksiya keçirdik, bu ideyanı dəstəkləməmək mümkün deyildi. Çünki süd vəzi xərçəngi erkən aşkarlandıqda tam sağala bilən xəstəlikdir. Ona görə bizim mamoloq, radioloq olaraq əsas hədəfimiz süd vəzini xərçəngini erkən aşkarlama və bu haqda xanımlarımızı məlumatlandırmaqdır. Ona görə Sevinç xanımın dəstəyi ilə daim bu aksiyaları keçirdib, xanımlarımızı məlumatlandırmaq və vaxtı-vaxtında müayinəyə cəlb eləməkdir. Xanımlar aksiyalarda mütləq yararlanın və belə aksiyalar olduqda mütləq müraciət edib süd vəzilərinizi müayinə etdirin. Baku City Hospitaldan bildirilir ki, pulsuz aksiyada iştirak edən pasiyentlər müayinələrdən razı qalıb. Aksiyanı eşitdim, gəlinimiz vasitəsilə və gəldim bu aksiyalardan yararlanmaq istədi. Müayinələrdən həkimlər vasitəsilə keçdi. Şükür, yaxşıdır, hər şey normal. İnstagram səhifəsində Sevinç xanımın kampaniyasını gördüm və onunla yararlanmağa özümə məqsəd bildim. Mən Sevinç xanımın xəstəsiyəm, çox da razıyam. Bütün xanımları, qadınları vaxtaşırı müayinədən keçməyə dəvət edirəm. Müayinədən keçənlər Baku City Hospitalın rəhbərliyinə və təmənnasız xidmət göstərən həkimlərə öz minnətdarlığını bildirib.
Xatırladaq ki, aksiya 11 dekabrda başlayıb və 2024-cü il yanvarın 11-inə qədər davam edəcək. Erkən diaqnoz həyat xilas edir. Cəmiyyətə sağlam nəsil yetişdirmək üçün sağlam qadınlar gərəkdir. Əziz xanımlar, City Hospitalın bu xeyirxah təşəbbüsündən yararlanmağı ertələməyin.